Onda kəsməlisiniz də pis sözləri. Nədim onu? Bu mən yeri niyə, ünvan niyə deməliyəm? Bizi bura bir montaj eləyəsiniz. Gülməli yerlərini onda şey eləməyəm də yaxşı. Suallar gözləyirəm. Mən Rəfa Şahbazov, 21 yaşım var. Mənim özümə xüsusi hobbilərim var, qiraətdir, musiqidir. Mən bura gələndə kompleksiz insan idim. Bəzi komplekslərim var idi, onu da burada atdım. Akademiyanın əhval-ruhiyyət sahəsində ortam tam mənim üçün idi. Uşaqlıq xəyallarınızı gerçəkləşdirmək üçün Azərbaycan Film Akademiyasına gəlməyi unutma. Hə, qorxursunuzsa öz işinizdir. Xəyal xəyal olaraq qalacaq. Bura mənə çox şey qatdı. Roldan rola girməyi, aktyorluğun tam ağlamaq, gülmək və yaxud da ki, nə hansısa hissi yaşamağı, aktyorluq bu olmadığını mənə anlattı bura bir daha ki, aktyorluq hansısa filmdə və yaxud da ki, hansısa reklam çəkişində, hansısa klipdə ağlayıb gülmək deyil. Sağ olun, özünüzə yaxşı baxın, bu həyatda nəsə qazanmaq istəyirsinizsə, özünüzə güvənin.